Artıq evinizdə və iş yerinizdə istifadə olunmuş və lazımsız kağızlardan necə can qurtarmaqla bağlı probleminiz qalmayacaq. Belə ki, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın rəhbərliyi etdiyi İdeya İctimai Birliyinin Asan Xidmət və Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin təşkilatçılığı ilə fevralın 3-dən start götürən Hər Kağızı Bir Yarpağa Dəyişək adlı birgə layihə çərçivəsində dövlət qurumları, özəl təşkilatlar və ya sadə vətəndaşlar istifadə olunmuş kağızları Bakı şəhərindəki Asan Xidmət mərkəzlərinin qarşısında quraşdırılan məntəqələrə təhvil verə bilərlər. Bunun üçün əvvəlcə Asan Xidmətdə qeydiyyatdan keçmək lazımdır. Daha sonra təqdim edəcəyiniz kağızlar Asan Xidmət mərkəzinin qarşısında quraşdırılan tərəzidə çəkiləcək və sizə kağızın çəkisi barədə məlumat veriləcək. Hər 50 kiloqramlıq kağızın əvəzində bir ağac veriləcək. Bakı şəhərində müəyyən bölgəsində böyük bir ağac əkmək aksiyası həyata keçiriləcəkdir. Bizə bu tullantı kağızları təhvil vermiş dövlət qurumları, özəl şirkət, müəssisələr və vətəndaşlar da bu aksiyada iştirak edə biləcəklər. Layihəyə ilk qoşulan dövlət qurumu Ekologiya və Təbii Sərvətlər Nazirliyi oldu. Qurum bugün ilkin olaraq 400 kiloqramdan artıq kağızı Asan Xidmət mərkəzlərinin qarşısında quraşdırılan məntəqələrə təhvil verdi. Bu təşəbbüs çox yaxşı təşəbbüsdür, bilirik. İdeya İctimai Birliyi son dövrlərdə ölkədə ətraf mühitin mühafizəsinə xidmət edən mühüm tədbirlər, layihələr həyata keçirib. Bu layihəni də biz hesab eləyərik bunların tərkib hissəsi kimi və biz nazirlik olaraq bu belə tədbirləri, belə layihələri həmişə dəstəkləyirik və lazımi köməkləri etməyə həmişə hazır olduğumuzu bildiririk. Ekoloji mühitə dəyən zərəri minimuma endirmək istəyirsinizsə, hər kağızı bir yarpağa dəyişək layihəsində iştirak etməyiniz məsləhətdir. Sevinç İskəndərova, Vüsal Vidayədoğlu, Arzum Nuruşzadə, Azərtac.